Namzət bəy, son olaraq bu mülki prosessual məcəlliyə edilən dəyişikliyə də diqqət yetirməyi istərdim. Bu yeni dəyişikliyə əsasən məhkəməyə əsassız vəsatət və şikayət verən yaxud da məhkəmənin gedişinə maneçilik törədən tərəfin nümayəndəsi və ya vəkili 500 manata dək cərimə edilə bilər. Məcəlliyə bu dəyişikliyi etməkdə sizcə məqsəd nədir və bu nəyə gətirib çıxarda bilər? Bu məsələyə toxunmazdan əvvəl mən bir xüsusi olaraq belə bir məsələni qeyd edeyim ki, çox təəssüf ki, sonuncu 10 illiklərdə Azərbaycan qanunvericiliyinə olduqca mürtəci normalar daxil edilir. Mürtəci normalar. Əslində qanunda 2000-ci ildə bildiyiniz kimi, 2000-ci ildə Azərbaycanda mövcud normalar sistemi bu Avropa standartlarına uyğunlaşdırıldı və Avropanın bir sıra mühüm orqanların, institutlarının nəzarəti altında bizim SSRİ dövründən qüvvədə olan qanunlarımıza bir sıra mütərəqqi əlavə və dəyişikliklər edir. Həm məsələn cinayət prosessual qanunvericiliyinə, yəni prosessual qanunvericiliyinə, həm də maddi hüquq normalarını özündə əks etdirən cinayət məcəlləsinə, mülki məcəlliyə çox mütərəqqi normalar daxil oldu. Eyni zamanda da proses iştirakçılarının, ümumiyyətlə mülki münasibətlərin, cinayət münasibətlərinin iştirakçılarının hüquq və vəzifələri aşkarlandı. Məsələn, bax sizə belə bir norma deyim. Bugünkü gün Azərbaycan məhkəmələrində vətəndaşlara, proses iştirakçılarına özləri ilə texniki vasitələr aparıb prosesin gedişini izləmək qadağan olunur. Məsələn, mən aslında qanunla icazə var mən bildiyimə görə. Mən bir də soruşuram. Nəyə görə imkan verilmirdi ki, vətəndaşlar məhkəməyə telefon keçirsinlər? Nədən qorxurlar? Əgər sən qanunla əməl edirsən, hərəkət edirsənsə, ay məhkəmə, məhkəmənin digər iştirakçıları və ya da polis işçisi, müstəntiq, sən əgər proses zamanı dindirməni qanun normalarına uyğun aparırsansa, öz səlahiyyətlərini açmırsansa, vətəndaşı hüquqlarını məhdudlaşdırmırsansa, qoy çəksin. Sən düz adamsansa, qoy denən ki, gətirin laf video kameralar quraşdırın, prosesin gedişini çəkin video. Mən orada əgər məhkəmə düzgün proses aparırsa, qoy tərəflər də özlərini yığışdırsınlar. Yox, deməli, bilavasitə məhkəmə prosesinin o normalarına əməl etməli olan hakim, prokuror, məhkəmə icraçısı, müstəntiq əvvəldən bilir ki, bu qanun normalarına əməl eləməyəcəkdir. Ona görə də orada video çəkilişlər aparılmasına və yaxud da ki, audio yazılışlar aparılmasına imkan verilir. Gəlin, uzağa getməyin. Tərtər hadisələrində əgər qanunvericilik imkan versəydi ki, qanunvericilik imkan versəydi ki, o şəxslərin dindirilməsi, vəkillərin bilavasitə iştirakının aparılsın, yəni qanunvericilik tələb eləsəydi ki, mütləq dindirməyə çağırılmış insan özü ilə ya nümayəndəsini gətirə bilər, ya da ki, vəkilini gətirə bilər ki, ona qarşı orada hər hansı bir fiziki zorakılıq və yaxud da ki, hüquqlarının pozulmaqla dindirilməsin. Bu edilmir. Bu, yəni, düşünülmüş şəkildə edilir ki, nəticədə də, bax, tərtər hadisələr baş verir ki, 10 nəfərdən artıq şəxs istintaq zamanı döyülüb öldürülübdür. Yəni, əgər onların bu prosesdə cəlb olunması zamanı onları müşahidə edən ya qohumları, əqrabaları, bəli, ya nümayəndələri, hüquqşünasları və yaxud da vəkilləri olsaydı, təbii ki, onlar heç kim döyülüb döyə bilməzdi, öldürə bilməzdi. Ancaq bizim qanunlar bugünkü gün mürtəcələşdirilir. Yəni, insan hüquq və hüquqlarını pozan normalar Avropa institutlarından gizli şəkildə əlavə olunur qanunvericiliyimizə. Baxın, oturduqları yerdə nümayəndəlik institutunu ləğv elədilər və bunu da onunla izah eləməyə çalışdılar ki, güya vətəndaşlarımıza yüksək keyfiyyətli hüquqi yardım göstərilməsi onların başlıca məqsədləri olduğu üçün hüquq məhkəmədə nümayəndəlik institutunu ləğv etdilər. Məhkəmədə nümayəndəlik institutunun 3000 il tarixi var. Yəni qədim Romadan, qədim Yunanıstandan, qədim İngiltərədən gələn normalar sistemidir. Dünyanın hər yerində nümayəndəlik institutu fəaliyyət göstərir. Yəni istənilən vətəndaş məhkəmədə istənilən vətəndaşı öz nümayəndəsi kimi təmsil olunmaq üçün səlahiyyətləndirir. Azərbaycandan başqa. Nəyə görə? Ona görə ki, Azərbaycanda vətəndaşların hüquq və hüquqları, azadlıqları hər addımda pozulur və bu pozuntu ictimailəşməsin deyə, ictimaiyyətdən, xalqdan gizlin qalsın deyə
nümayəndələri kənarlaşdırırlar. Vəkillər isə bugün Ədliyyə Nazirliyinin, dövlətin qapağı altına salınıbdır. Onlara icazə verməsələr, hər hansı prosesdə iştirak eləmirlər və yaxud da ki, prosesdə baş verən hadisələr barəsində durub ictimaiyyətə məlumat verməyə qadağan olunur. Onlar qorxu altında, vəkillər kollegiyasından uzaqlaşdırılması qorxusu altında böyük gün müdafiə etdiyi şəxsi ardıcıl olaraq müdafiə edən şəxs, yəni bütün vasitələrdən istifadə edib müvəkkilini müdafiə edən vəkilə qarşı tətbiq olunur o təqiblər. Bax, bugünkü o normada, yəni Milli Məclis tərəfindən Mülki Proseslər Məcəlləsinə əlavə edilmiş o normada bu məqsəd daşıyır. Yəni, bir mütərəqqi cəmiyyətin bizdən normalar, Ümumi Hüquq İnstitutu var ki, Kriminologiya İnstitutu var ki, qanunların da qəbul olunmasının zərurliyi məsələsi var. Yəni, əgər cəmiyyətdə hər hansı bir ictimai münasibətlər var, bu ictimai münasibətləri nizama salan normalar sistemi yoxdursa, İstər-istəməz qanunverici orqanı təşəbbüs qaldırırlar və bu normalar qəbul olunur. Bugünkü gün bax, o norma qəbul edirlər. Bax, bu soruşa bilərik ki, bu normanın qəbul edilməsi zərurəti hardan doğdu? Niyə görə? Yəni, bizdə elə bir böyük problemlər varmı ki, güya səhərdən axşama kimi vəkillər müxtəlif vəsadətlər qaldırırlar və bu cinayət mülki prosesin aparılmasına mani olur, suni sürətdə prosesin aparılmasını uzadır. Ona görə də belə bir normanın qəbul olunmasına zərurət yaranıbdır. Qətiyyən yox. Bu uydurmadır. Elə bir norma əslində qəbul olunursa, onda digər iştirakçılar da, qoy hakimlər də, qoy prokuror da, prosesin digər ekspertlər də həmin cəzaya məruz qalsınlar. Nəyə görə? Məhz vəkil. Vəkilli institutu bütün dünyada hüquq institutları içərisində ən demokratik institut hesab olunur. Nə müstəntiqli institutu, yəni istintaq institutu, nə məhkəmə institutu, vəkilli institutu, ən demokratik institut hesab olunur. Əgər sən ölkəndə demokratiyanın bərqərar olmasını istəyirsənsə, əslində demokratik inkişaf yolu getdiyini bəyan edirsənsə, sən vəkilli institutunun müstəqilliyini artırmalısan. Onlara qarşı hər hansı bir sanksiyalar tətbiq olunmasına nəzərdə tutan normalar qəbul etməməlisən. Azad olmalıdır vəkil. Bir neçə vəkillər kollegiyası yaradılmalıdır ölkədə ki, vəkillər hər hansısa qapaz altında olmasınlar, kimisə tabiçiliyində olmasınlar, müstəqil olsunlar. Niyə görə imkan vermirsən ki, Bakı şəhərində, Azərbaycanda bir neçə vəkillər kollegiyası yaradılsın? Əksinə, ölkə daxilində seçilən vəkillər var ki, seçilən hüquqşünaslar var ki, hamı tanıyır, onların vəkillər kollegiyasına yolları bağlıdır və onların yeganə bu proseslərdə iştirak etməyə imkan verən hal onların nümayəndə kimi proseslərdə iştirak eləmək idisə, o normanı da ləğv etdilər və beləcə də bugünkü gün monopoliyaya alınıbdır. İnsanların hüquqlarının müdafiəsi də monopoliyadadır. Ədliyyə Nazirliyi istəyirsə, vətəndaş müdafiə olunur. Ədliyyə Nazirliyi istəmirsə, prokurorluq istəmirsə, dövlət orqanları, polis istəmirsə, o vətəndaş müdafiə olunmur. Baxın, görün, böyük hamısı bir vəkil sərbəst formada müşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinə və yaxud da prokurorluğa, korrupsiya idarəsinə daxil ola bilir. Bilirsiniz, bariyerlər qoyurlar. Vətəndaş gedir ki, məsələn, çağırır, vətəndaşı çağırırlar dindirməyə. Vəkil də düşür order əlində gedir ki, mən bu vətəndaşı müdafiə edəcəyəm. Baxır, onun özünü içəri daxil edirlər, buraxırlar. O vəkili içəri buraxmırlar, onu həmin şəxsi isə vəkilin iştirakı olmadan dindirirlər və istədiyi də o təqiblərə, istədiyi depressiyalara, repressiyalara və fiziki zorakılıqlara, işkəncələrə də məruz qoya bilərlər. Yeri gəlmişkən, video çəkilişdən söz düşdü məhkəmələrdə, bu Tovuzda Dondarquşçu kəndində baş verən hadisə ilə əlaqədar İlkin Süleymanovun həbs olunmasından bağlı. Onun qardaşları bu günlərdə hansısa internet televiziyalarının birində müsahibə verdilər. O da qeyd edilədilər ki, biz məhkəmə zamanı video çəkiliş tələb edirik. Azərbaycan Respublikasının filan-filan qanunlarına əsasən bir çəkiliş tələb edirik. Bizim qardaşımız bu cinayəti törətməyibdir. Elə bu video çəkilişin olsaydı, o cinayətkarın da həqiqətən kim olması ortaya çıxardı, o cinayəti törədənin də daha doğrusu. Çox düzgün qeyd elədiniz. Yəni, hüquqşünaslar yaxşı bilir, cinayət prosessual qanunvericiliyin prinsipləri var. O prinsiplər içərisində ən mühüm prinsip, demokratik prinsip məhkəmənin açıqlıq şəraitində keçirilməsidir. Yəni, istənilən vətəndaş İstəyirsə, gəlin məhkəmə prosesində oturub, prosesin gedişini izləyə, həmin şəxsin doğrudan da cinayət törədib-törədilmədiyini,
onun qanuni üsullarla sübuta yetirib yetirilmədiyini bilmək hüququ var. Təkcə onun qohumları yox, istənilən vətəndaş. Yəni hələ bu institut, bu tələb biz tərəfindən, yəni Azərbaycanda çıxarılmıyor, bütün dünyada belədir. Və həm qədim Roma hüququnda, həm Yunanistanın hüquq sistemində, həm İngiltərə, Avropa, Anglo-Sakson hüquq sistemində belə bir norma var. Məhkəmə prosesi açıq şəraitdə keçirilməlidir. Birinci prinsip bundan ibarətdir. Bu nəyə görə? Bu, özbaşınalığın qarşısını almaq, o cinayət törətməmiş şəxsi cinayət məsuliyyətinə cəlb etmək və yaxud da ki, cinayət törətmiş şəxsi bu və ya başqa məqsədlərlə cinayət məsuliyyətindən azad etmək istəklərini aradan qaldırır. Vətəndaş gəlir oturur istintaqın, məhkəmə istintaqın gedişi zamanı və dinləyir. O adamın da, insanın da beyni var da. Görür ki, buna qarşı irəli sürülən istintaq, ittiham məhkəmə tərəfindən doğrudan da sübuta, məhkəmədə sübuta yetirilə bildimi? İttiham tərəfi sübuta getdimi? Müvafiq aldı da, o şəxs çox düzgün deyir ki, mənim əgər qardaşımı və yaxud da mənim qohumumu sən cinayət məsuliyyətinə cəlb edib elə ağır bir maddədə cinayəti törətməkdə ittiham edirsənsə, bəli, imkan ver, qoy biz də gələk və yaxud da ki, vətəndaş istənilən adam gəlsin, otursun, video çəkiliş aparılsın. Qanun vericiyə imkan verir. Qanun vericidə nəzərdə tutulub ki, tərəflər məhkəmə prosesinin gedişinin video lentə alınması barədə vəsatətlər qaldıra bilərlər. Çox təəssüf ki, dəfələrlə, yüz dəfələrlə olubdur ki, məhkəmə bu vəsadətlərə heç bir əsas götürmədən rədd edildi. Soruşamdır, nəyə görə, əgər sən işə qanunu baxırsansa, nəyə görə prosesin gedişinin video çəkilişə alınmasının alınmasına imkan vermirsən? Deməli, sən burada baş verən hadisələri öz hökmündə əks etdirməyəcəksən, gizlədəcəksən. Burada baş verən hadisələr, verilmiş ifadələr, araşdırılmış sübutlar qalacaq bir tərəfdə. Sən öz istədiyini və yaxud da yuxarıdan aldığın sifarişi, əmri yerinə yetirəcəksən. Qanunu indidən pozursan və məqsədin də burada baş verənləri ictimaiyyətdən gizlətməkdir. Qanundan gizlətməkdir. Öz başınalıqdır. Sən düzgün adamsansa, qanunlara əməl edirsinsə, deyilən gəlin burada istənilən adam otursun oradan məhkəmənin gedişinə mani olmadan istənilən çəkiliş aparsın. Şəxsən mən hakim olsam, şəxsən mən müstəntiq olsam, mən prokuror olsam, heç sizdən çəkinmədən vətəndaş da mənim kabinetimə girir, qoy 5 dənə özü ilə video kamera götürsün, gətsin, quraşdırsın və mənimlə özü arasında olan söhbəti, dialogu qoy lentə yazsın, çəksin, aparsın, harada istəyir, göstərsin, məni təbliğ eləsin. Əgər mən qanuna əməl edəcəmsə, ondan qorxmamalıyam. Əgər mən qanunsuz addımlar atacamsa, əlbəttə ki, qorxacam ki, birinci danışmaq bacarmıram. Məsələn, Ədliyyə Nazirimiz Fişət Məmmədov, mən ekran qarşısında çıxıb iki kəlmə bir-birinin dalına qoyub, düzüb, bir insanlarla qanunla danışmağını görməmişəm. Yəni hesab edirəm ki, o buna bacarmır. Heç o bəlkə də bir cümlə də qura bilmir ki, ekran qarşısına çıxmır. 20 ildir Ədliyyə Naziridir, bir dəfə cürət eləyib ekran qarşısına çıxmayıb. O necə hakim işləyə bilər? O bilir ki, qanunvericiliyi bilmir. O bilir ki, qanunlara əməl etməyəcəkdir. Danışıq qabiliyyəti yoxdur. Prosesi aparmaq qabiliyyəti yoxdur. O orada sabah video kameralar quraşdırıb onun apardığı məhkəmə prosesini çəkib ictimaiyyətə göstərsələr, o biabır olacaqdır. Ona görə də istəməz. Və məhz bizim bu ölkədə, ölkənin qanunvericiliyinin bu günə qalması, ölkədə özbaşınalığın baş alıb getməsinin başlıca səbəbi odur ki, eyni vəzifələrdə o qanunvericilik yaradan şəxslər də Fişət Məmmədovdur, Ali Məhkəmənin sədri Rızayev kimindir, və yaxud da ki, baş prokuror kimindir ki, o adamlar savadsız insanlardır. O adamların danışıq qabiliyyətləri, ümumiyyətlə bir düşüncə qabiliyyətləri, məsələn, Fuad Ələsgərov 20-30 ildir ki, o ölkənin hüquq sistemini yaradır. Abalan bir dəfə bir televizorun qarşısında çıxıb görə yaxud, sən kimsən, sənin danışıq qabiliyyətin, məntiqin nədən ibarətdir? Sən doğrudan da qanunvericilik yaratmaq qabiliyyətinə maliksənmi? Çıx mənim suallarıma cavab ver ki, nümayəndəlik institutunun ləğv edilməsi hansı zərurətdən gəlir? Danış bu ölkənin xalqını televizor qarşısında, ekran qarşısında inandır ki, bugünkü gün o vəkili həqiqətən də cərimə eləmək lazımdır. O vəkil qanunu pozur. Və yaxud da ki, mən nümayəndə ola bilmərəm, çünki yüksək keyfiyyətli vəkillər hüquq yardım edirlər və nümayəndələrə ehtiyac qalmır. 7000 nümayəndə birdən-birə hüququ müdafiə prosesindən kənarlaşdırıblar. Baxın,
İndi ölkəmizdə hüququ o vətəndaşlarımız tərksilah olunubdur. Bu hakimiyyətin öz başınalıqları qarşısında vətəndaşlar tərksilah olunubdur. Özünü müdafiə etmək qabiliyyəti yoxdur. Baxın, mənə gündə onlarla insanlar müraciət edir və onlara vəkil tapmağımı xahiş edirlər. Mən də deyirəm ki, mən Vəkillər Kollegiyasının üzvü deyiləm. Vəkillər Kollegiyasının 2000-dən artıq üzvü var. Gedin, tapın. Deyirlər, ölkədə normal vəkil yoxdur. Bəli, inanıram ki, normal vəkil yoxdur. Çünki normal vəkil hüquqşünasları vəkil kimi götürmürlər. Öz sözünü deməyə qadir olmayanları, məhkəmənin, hakimiyyətin qapazını qəbul etmək istəyənləri sözsüz götürürlər vəkilliyə. Məddahları götürürlər vəkilliyə. Məhkəmə proseslərində nələrin baş verdiyini ictimaiyyətə çatdırmayan, çatdırmamaq öhdəliyini boynuna götürənlərə vəkil götürürlər. Digər savadlı hüquqşünaslar isə qalıblar kənarda. O nöqtə-nəzərdən hesab edirəm ki, bəli, normalar qəbul olunarkən bax, bu məsələlərə diqqət yetirmək lazımdır. Qoy ictimaiyyətə açıq şəkildə bildirsinlər ki, nəyə görə, məsələn, izah eləsinlər ki, məhkəmə proseslərinin bugünkü gün özdə pandemiyadan adından sui istifadə olunub, məhkəmə prosesləri bir qayda olaraq bugünkü gün açıqlıq prinsipləri bozulur. Məhkəmənin ən mühüm prinsip olan açıqlıq prinsipi, başqa prinsiplər ondan sonra gəlir, pozulur. Adını da qoyurlar ki, pandemiyadır. Qurun, qoy insanlar orada 3-4 nəfər gəlir. Bugünkü gün onsuz da bizdə məhkəmələrə heç kim maraq göstərmir. Əvvəlki maraq yoxdur. Adam öldürmə ən ağır o maraqlı insanlar üçün maraq kəsb edən proseslər var ki, onlara da 3-4 nəfər gəlmir. Qoy maskasını giysin, gəlsin, otursun. Və yaxud da ki, əgər sən istəmirsən ki, onun da qarşısının çıxış yolu var. Əgər bugün sən istəmirsən ki, məhkəmələrdə vətəndaşlar iştirak edib, koronavirusun təhlükəsi qarşısında, pandemiyanın yayılması təhlükəsi qarşısında yaymasınlar. Çək video şey və ya birbaşa video reportaj ver. Qoy istənilən vətəndaş həmin sayta girib prosesin gedişini izləsin. Çox asan, bütün dünyada bu dəqiqə belədir. Heç bu dəqiqə məhkəmə prosesinə insanları gətirməyə də ehtiyac yoxdur. Vəkil də oturur öz kabinetində, prokuror da, hakim də, hamısı onlayn qaydasında məhkəmə prosesi var. Açıq şəraitdə. Vətəndaş da oturur evində, televizorunu işə salır, girir həmin sayta və prosesin gedişini izləyir. Bizdə onu qoymayacaqlar, imkan verməyəcəklər. Ona görə ki, bizim məhkəmə proseslərində, məhkəmə zallarında qanunun əvvələn birinci dəqiqəsindən axırıncaya qədər qanunun pozulması həyata keçirilir. Onu nə hakim, nə o sifariş vermiş vəzifəli şəxs, Ədliyyə Naziri istəməz ki, onların törətdikləri qanunsuzluqlar ictimaiyyətə çatdırılsın, vətəndaş görsün. Ona görə də bütün əllərində olan imkanlardan istifadə edərək o məhkəmə açıqlığı prinsipini pozurlar. Özləri girirlər kabinetdə, mühakimə edirlər, iş kəsirlər və göndərirlər icraya. Onların da, düzdür, çox olabısında vaxtımız da məhduddur. Danışılası çox şey var. Mən sizə ayrı-ayrı o səs-küs yayılmış cinayətlərin, onların aparıldığı istintaqının, məhkəməsinin nə qədər qanunsuz aparıldığını, heç bir günah olmayan vətəndaşların mühakimə olunmasını, ömürlü azadlıqdan məhrum olunmalarını, 15-25 il heç bir cinayət törətməyən ayrı-ayrı gənclərimizin məhkum olunmalarından yüzlərlə misallar gətirirəm. Bunların əksəriyyəti ictimaiyyətdən gizlədilibdir. Lakin mən bir hüquqşünas kimi bəzilərində hökmlərimə çatdırılıbdır qohumlar, əqrəbalar tərəfindən. Onların hamısı araşdırılmalıdır, açılmalıdır və ölkəmizin vətəndaşlarımız bu ölkədə hansı qanunsuzluqların baş alıb getdiyindən hal olmalıdır. Çox sağ olun, Namizəd bəy, təşəkkür edirəm. Dəymək, çox sağ olun. Dəyərli izləyicilər, videonu bəyənin, paylaşın ki, kanalımız böyüsün, inkişaf etsin.